dahi musigiçi, görkemli senetkar Müslüm Magamayev. Moridir Lules, dolarım çayek. Efsanevi senetçimizin hayat ve yaratıcılığından bahsedilen verilişin birinci hissesi. Biz bugün sizi böyük həmyerlimiz Müslüm Magamayev haqqında buraxılışa dəvət edəcəyik. Magamayevlər şəcərəsi haqqında maraqlı faktlar. Babası, atası və özü haqqında maraqlı məlumatlarla sizinlə bölüşəcəyik. Heç yerdə eşitmədiyiniz məlumatlar sirdaşınız Rahib Azərinin təqdimatında. Sirdaş, çərşənbə axşamı, gecə saat 12-də, Xəzərdə.